Kamara. Top meydandan çıxır, küncdən zərb olacaq. Son top. Rəşad Sadıqov ötürmə gəlir cərimə meydançasına. Qapçı top əlindən buraxdı və gol! Hesab bərabərləşir 83-cü dəqiqədə. Şu odu baxırıq. Qapçıya mane olurdu mu burada? Bir daha baxırıq yavaşlanmış formada. Bir daha baxırıq. Bilmirəm, Periç için burada sanki bir qədər qapçının önündə də görünürdü.